Mən əlim yandı da 4 otaq. Gördüyünüz kimi bu evimizin çöl görünüşdə həyətinə 2 maşın rahatlıqla yerləşir. Dövlət suyu, qazı işığı var. Mərkəzi yola 300-350 metr məsafədə yerləşir. Qiymət üstündə qeyd olunub. Real alıcıya realda endirim olunacaq. Bu evimizin çöl görünüşüdür. Ünvan Binə qəsəbəsi Saxvaz ərazisi. Rahat marketdən sola dönəndə də gəlmək olur. 160-ın son dayanacağından 300-350 metr məsafədə. Evimiz koridor sistemlidir. Havalarına kimi vurulub. 4-ün 3 yarıma mətbəxi, 3-ün 3 yarıma bir yataq otağı. Burada geniş 7-nin 4-ə zalıdır. Gördüyünüz kimi. Dövlət suyu, qazı işığı var. Burada 4 yarıma 3 yarıma ikinci yataq otağı. Burada sanzel və sanitar qovşağı, aksesuarların hamısı var, hazırdır. Burada da 3-ün 3 yarıma üçüncü yataq otağı. 78 min manat real al, real da endirim olacaq tələsi.